Koronavirus pandemiyası ilə əlaqədar insanların qapalı və açıq məkanlarda kütləvi şəkildə toplaşmağı virusun yayılmasına təkan verən ən əsas məqamdır və kütləvi tədbirlərin keçirilməsi də xəstəliyin yayılma sürətini artıra və ikinci dalğaya səbəb ola bilər. Məhz elə bu səbəbdən də məscidlərdə də kütləvi toplaşmaq məqsəd uyğun hesab edilmir. Buna görə də koronavirusun yayılmasının qarşısını alma məqsədi ilə Məhərrəm ayının dini mərasim və ayinlərinin də xüsusi şəraitdə qeyd olunması mütləqdir. Mömin insanlarımızın hisslərinə və onların inanclarına çox böyük hörmətlə yanaşırıq və bu kimi mərasimlər də ölkəmizdə həmişə keçirilib və dini azadlıq da və onun bütün konfessiyalar üçün də tam sərbəst şəkildə ölkəmizdə təmin edilir və həyata keçirilir. Amma indiki epidemioloji vəziyyəti nəzərə alaraq dini mərasimlər çərçivəsində kütləviliyə yol verilməməsi, hər bir kütləvi tədbirlərdən kənar durulmasını vətəndaşlarımızdan xahiş edirik. Ölkəmizdə pandemiya elan olunan İlk vaxtlardan virusun yayılmasının qarşısının alınması üçün lazım olan bütün qabaqlayıcı tədbirlər görülür. Kütləvi yerlər koronavirusun yayılmasına mümbit şərait yaratdığı üçün Məhərrəm ayında toplu şəkildə dini mərasimlərin keçirilməsinə icazə yoxdur. İslam alimlərinin rəyinə əsasən sanitariya qaydalarına əməl etməmək və xəstəliyin yayılmasına səbəb olmaq haram və günahdır. Bugünkü rastlaşdırmış və düşdüyümüz vəziyyəti nəzərə alaraq deyə bilərik ki, dinimizin həm kitab müqəddəs Qurani Kərimdə, həm Peyğəmbər Əleyhissəlam hədislərində və həm də dövrümüzün öncül alimləri bu yöndə insanların sağlamlığını daha öndə tutmağı fətva vermişdilər. Əgər bir insan öz sağlamlığına diqqət etmirsə, özünü təhlükəyə atırsa, o haram bir iş mi görmüş olur və Allah qatında da onun cəzası böyükdür. Dini mərasimlərə qoyulan qadağalar təkcə Azərbaycanda yox, virusun yayıldığı digər İslam ölkələrində də var. Koronavirusun yaratmış olduğu bu çətin vəziyyət müvəqqətidir, amma Məhərrəm ayı hər il olur. Ona görə də bunu nəzərə alaraq insanlar ilahiyyatçıların sosial şəbəkələr vasitəsilə canlı yayımlarda oxuduqları dua, mərsiyələrə qoşulub bu mərasimləri öz evlərində ailələri ilə birlikdə fərdi qaydada keçirməlidirlər. İmam Hüseyn əleyhissalamın tədbiri imamların dili ilə desək, onlar deyirlər ki, hər gün aşuradır, hər yer Kərbaladır. İnsan hər yerdə və hər istədiyi yerdə və istədiyi zaman İmam Hüseyn üçün matəm qura bilər, fərdi şəkildə. Bunun üçün məhz elə məsciddə toplaşıb, hayku ilə bu məclisi qeyd etməyin lüzumu yoxdur. Məhərrəm ayında qan vermək istəyənlər isə qan bankına müraciət edə bilərlər. Mərkəzi qan bankində, yəni Milli Hematologiya və Transfüziologiya Mərkəzinə yaxınlaşaraq, biz bunu Qafqaz Müsəlmanlar Cəmiyyəti ilə də müzakirə edirik hal-hazırda. Ancaq bütün sosial məsafə qaydalarına riayət eləyərək, maska istifadə edərək, qan vermə aksiyalarında gəlib yenə də vətəndaşlarımız iştirak edə bilərlər. İslam alimləri və din xadimləri dini mərasimlərin və ayinlərin keçirilməsi zamanı səhiyyə qurumlarının göstərişlərinə əməl edilməsini əsas meyar kimi qəbul etməyi vacib hesab edirlər. Şəlalə Ağaşirinova, Səbuhi Mustafayev, Vüqar Məmmədov, ATV Xəbər.